Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Preylərdə Xankəndi Azərbaycandır yazın. 2022-ci il üçün döyüş hazırlığı planına əsasən Azərbaycanın cənub sərhədlərinə yaxın ərazilərdə xüsusi təyinatlı qüvvələrin hərbi hissələrinin təlimi başlayıb. Yeni Sabah az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Xüsusi təyinatlı qüvvələrin komandanı General-Leytenant Hikmət Mirzəyevin rəhbərliyi ilə keçirilən təlimin planına əsasən hərbi hissələr həyəcan siqnalı ilə qaldırılıb. Daimi dislokasiya məntəqələrini tərk edən xüsusi təyinatlılar əməliyyat rayonlarına çıxarıldıqdan sonra komandirlərin məruzələri dinlənilib və tapşırıqlar dəqiqləşdirilib. Hərbi hava qüvvələrinin raket və artilleriya qoşunlarının təlimə cəlb olunan hissə və bölmələri müvafiq olaraq təyin edilmiş aerodromlara və rayonlara cəmləşdirilib. Digər qoşun növləri ilə qarşılıqlı fəaliyyət təşkil edilib. Plana uyğun olaraq təlimin növbəti mərhələlərində xüsusi təyinatlı bölmələr onları dəstəkləyən hərbi hava qüvvələri eləcədə. Raket və artilleriya bölmələri ilə qarşılıqlı əlaqədə bir sıra tapşırıqları icra edəcək. Təlim çərçivəsində xüsusi təyinatlı bölmələrin müəyyən xüsusi hazırlıqları üzrə ayrıca yoxlamalar keçirilir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.